Oğlum, qızım, eləcə də kürəkənim, mənim efirdə aləvi söhbətlər etməyimi sevmirlər. Amma onlar buna alışmalıdırlar. Biqaz xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seyidxan MTV-də qonaq olarkən söyləyib. Hərdən onlar deyirlər ki, biz rahat gəzə bilmirik. Metroya minmək istəyirik minə bilmirik və yaxud da parkda gəzə bilmirik. Sənin əlindən rahatçılığımız yoxdur. Mən də deyirəm ki, əgər xoşunuz gəlmirsə, ərizə yazın, övladım, olmayın. Mən imza çəkərəm.